Salam, Qənimət bəy. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Həqiqətən də son günlərdə Rusiya və Ukrayna arasında münasibətlər çox gərginləşib. Aydındır ki, 2014-cü ildən bu ölkələr faktiki müharibə vəziyyətindədirlər. Amma fevral ayından başlayaraq böyük bir savaşın həyəcanı yaşanır. Xüsusilə Rusiya Ukraynanın bütün Şərq sərhədli boyunca, hətta şimal sərhədlərinə də çox böyük miqdarda ordu toplayıb. Beynəlxalq müşahidəçilər deyirlər ki, hətta 2014-cü ildə Kırımı Rusiya özünə birləşdirən zaman Kırımın özündə və Donbasdakı silahlı qüvvələrdən əlavə Rusiya Ukrayna sərhədinə cəmi 25-30 min nəfərlik əlavə rezerv toplamışdı. Bu dəfə isə Kırımda və Donetsk, Donbasda olan silahlı qüvvələrdən ikisində bir yerdə təqribən 70 min nəfər var. Onlardan əlavə 200 min nəfərlik ordu səfərbər olunub. Belarusdan Kırım yarımadasına qədər bütün ərazi boyunca böyük bir ordu səfərbərliyi içərisindədir. Rusiyanın içindən, hətta şərq bölgələrindən dəmir yolları ilə eşalonlarla zirehli texnika, hərbi hissələr Ukrayna sərhədinə toplanır. Heç zaman son 10 illiklərdə Rusiya tərəfindən bu dərəcədə böyük bir hərbi səfərbərlik olmayıb. Əslində, Ukraynada geri durmur. Ukraynada ciddi bir səfərbərlik başlanıb və çox maraqlıdır ki, Ukraynada heç bir qorxu müşahidə olunmur. Çünki Rusiya doğrudan da çox böyük bir dövlətdir. Ukrayna ilə müqayisədə ordusunun sayı 4 dəfə çoxdur. Məsələn, 1 milyon nəfər Rusiya ordusudursa 250 min nəfər Ukrayna ordusudur. Zirehli texnikalar, təyyarələr, hərbi döyüş təyyarələri baxımından və bütün başqa hərbi sursat baxımından da Rusiyanın üstünlüyü azı 3, 4, bəzən 5 və daha artıq dəfə artıqdır. Amma buna baxmayaraq, Ukraynada da hər hansı geri çəkilmə yoxdur. Ukraynanın prezidenti özü Zelenski hətta axırıncı gecəni Donbasda gecəliyib, orada birbaşa ön cəbhədə xidmət edən əskərləri təltif eləyib və özü də cəsarətli addımları ilə ordunu və xalqı ruhlandırır. Yəni, Ukraynanın da geri çəkilmək niyyəti görsənmir. Nə baş verir? Tərəflərin marağı nədən ibarətdir sizin də sorduğunuz kimi? Əvvəlcə onu vurğulayaq ki, müəyyən mənada Qarabağdakı savaşda Azərbaycanın, xüsusilə də bayraqdarların köməyi ilə əldə elədiyi hərbi zəfər Ukraynada xeyli adamı ruhlandırdı. Məhz bizim Qarabağdakı hərbi zəfərimizdən sonra Ukraynada çağırışlar artdı ki, biz də oxşar əməliyyatı Donbasda həyata keçirdək, həmin əraziləri işğaldan azad edək. Xüsusilə də Ukraynalıları o da ruhlandırırdı ki, Ukraynanın əlində müasir silahlar var, o cümlədən həmin Türkiyə istehsalı olan bayraqdar sihalarından 50-yə qədər Ukrayna artıq alıb və ABŞ tərəfindən ən müasir, ən dəqiq tank əleyhinə daşınan raketlər olan Javelin sistemləri də Ukraynaya verilib. Yəni, tank və zirehli texnika hansı ki, Rusiyanın Donbasdakı gücünün əsas hissəsini təşkil edir, orada təyyarəyə yoxdur, orada döyüş təyyarələri yoxdur. O zirehli texnikanı vurmaq üçün indi Ukraynanın əlində yaxşı vasitələr var və bu da onları ruhlandırdı. Əvvəlcə Ukrayna cəmiyyətində bu çağırışlar gəldi. Ukrayna özünün daxilində Rusiyaya bağlı olan qüvvələri çox sərt bir şəkildə vurub sıradan çıxardı. O oliqarxlar ki, bağlıydılar Rusiyaya, şəxsən Putinə, onların əmlaklarına həbs qoyuldu, televiziyaları bağlandı. Bütün Rusiya pərəst qüvvələr çox ciddi şəkildə susturuldu və Ukrayna özü də belə bir jest elədi ki, o işğal olunmuş torpaqlarını geri qaytara bilər. Rusiya fürsətdən istifadə elədi. Rusiya bəlkə də Ukraynanın ciddi bir əməliyyat keçirmək niyyəti yox idi, amma Rusiya həmin bu ritorikadan istifadə eləyib ciddi bir səfərbərlik başlatdı. Və indi Rusiyanın məqsədi bundan ibarətdir ki, birincisi minimum məqsəd budur ki, elə bir əzələ nümayiş elətdirsin ki, Ukrayna əgər əvvəlcədən onun belə bir niyyəti var idisə ki, məsələn, bizim Qarabağda keçirdiyimiz tipli bir əməliyyatı keçirsin, Donetskda, Luganskda o fikirlərindən daşınsın. Birinci minimum məqsəd bundan ibarətdir. İkincisi,
Rusiyaya bu gərginliyin idarə olunan səviyyədə artmağı sərf eləyir ki, Rusiyanın axı daxilində böyük gərginlik var. Navalny hal-hazırda da aclıq eləyir, bütün demokratik düşərgə yeni mitinglərə hazırlaşır, artıq miting iştirakçıları xüsusi siyahıya alınırlar, 500 min nəfər olanda mitingin vaxtı təyin olunacaq, qarşıda bir neçə aydan sonra Dumaya seçkilər olacaq. Bütün bu proses Rusiyanın özünün daxilindəki gərginliyi artıracaqdır. İndi Rusiya hakimiyyətinə də sərf eləyir ki, yenidən patriotik bir dalga yaratsın, vətənpərvərlik hisslərindən insanların istifadə eləsin, yenidən hansısa bir hərbi qarşı durma çıxsın ortalığa, hətta mümkün olsa kiçik bir hərbi qələbə yenidən Putinin reytingini artırar və demokratik düşərgənin mübarizəsi arxa plana keçə bilər. Rusiyanın həm də bu maraqları var. Amma Rusiya məncə hələ özü də müəyyənləşdirməyib ki, hara qədər gedəcək. Çünki son vaxtlar ki, ona çoxlu çağırışlar oldu. Həm ABŞ tərəfindən, həm Almaniyanın kansleri Merkel özü zəng eləyib Putinlə danışdı ki, Ukrayna sərhədlərindən çəkin ordunu və bu gərginliyi aradan qalxsın. Rusiyanın çox sərt cavabı oldu ki, biz özümüz bilərik, nəyinə vaxt eləyəcəyik. Heç kim bizə ölkəmizin daxilində ordumuzu hara çəkib çəkməməklə bağlı göstəriş verə bilməz. Deməli, hələ dirəniblər və belə çıxır ki, bu fürsətdən istifadə edib Rusiya hakimiyyəti həm də Qərbi, Biden başlı olmaqla Qərbi yoxlamaq istəyir ki, hara qədər qətiyyətlisiz, əgər mən Ukraynanı böyük savaşla təhdid etsəm, siz nə edə bilərsiniz? Əgər Qərbdə hər hansı tərəddüd görsə Rusiya rəhbərliyi, görsə ki, o böyük savaşla şantaj eləyib, Qərbi yenidən danışıqlar masasına gətirə bildi. Bu onun üçün böyük bir uğur olacaq. Deməli, minimum həmin o danışıqlar masasına gəlməklə ona qarşı başlanmış kampaniyanı biraz ertələmiş olacaq və Qərbi öz aləmində gücsüz kimi göstərəcək. Maksimum halda isə ümumiyyətlə görsə ki, Qərb dünyası bütövləşə bilmir, ciddi bir iradə ortaya qoya bilmir. Ümumiyyətlə, onların çoxdandan bir planı var ki, yeni Rusiya adlı bir dövlət yaratsınlar. Novorossiya deyirlər. Onlar bütövlükdə Dnepr çayının deməli sol sahili, Rusiya tərəfi, bütövlükdə Rus dilli əhalinin xeyli dərəcədə çox yaşadığı ərazilərdir. Rusiya ilə ciddi əlaqələri var. Sənaye şəhərləri, bölgələridir. O ərazilərin hamısını işğal etmək və Donetskdan, Luganskdan, hətta deməli o ətrafdakı bütün başqa vilayətlərdən Krıma qədər əraziləri işğal eləmək, onsuz da beynəlxalq sanksiyalar varsa, əlavə olaraq Ukraynanın dövlət kimi də parçalamaq, hamıya gözdağı vermək kimi maksimalist planlar da yox deyil. Ukrayna isə dediyim kimi, Ukraynanın niyyəti kiçik idi ki, əgər biz beynəlxalq baskılarla, sanksiya hədələri ilə Rusiyanı müdafiəyə sövq eləyə bilsək ki, Rusiya İri miqyaslı savaşa cəsarət eləməsin, həmin o beynəlxalq sanksiyalardan ehtiyatlansın, Qərbin Ukraynaya verəcəyi dəstəklərdən belə deyək, ehtiyatlansın və böyük bir savaşa girməsin, o zaman əlbəttə Ukraynanın imkanı var ki, Donbası təzədən azad eləsin. Çünki orada 30-40 min nəfər orada Rusiyanın silahlı qüvvələri var. Hal-hazırda Kırım üzərində əməliyyat planı yoxdur, söhbət Donbasdan gedir. Və 250 minlik Ukrayna ordusu, əlbəttə ki, Rusiya ciddi şəkildə savaşa qoşulmazsa, o əraziləri təmizləyib sərhədinə nəzarət eləyə bilər. İkinci bir, belə deyək, məqsəd də ondan ibarətdir ki, dünyanı yenidən Rusiyaya qarşı səfərbər etmək, Ukraynanın ərazi bütövlüyünə dəstəyi artırmaq, Ukraynanın ordu quruculuğuna dünyanın dəstəyini artırmaq və yer gəlmişəm bu məqsədlərinə Ukrayna faktiki nail olur. Artıq son həftələrdə dünyanın bütün nüfuzlu quruluşları, böyük yeddilər başda olmaqla Avropa Birliyi, ABŞ, Böyük Britaniya, Kanada, hamı demokratik dövlətlər Ukraynaya çox ciddi dəstək verir. O cümlədən Kırım haqqında da eynən Donbas kimi deməli danışırlar. Əgər əvvəllər biraz fərq qoyurdularsa, Kırımı yada salmırdılarsa tez-tez, amma artıq Rusiyanın bu aqressiv hərəkətlərindən sonra Kırımla bağlı da dünya böyük dəstək verir və bununla da bitmir məsələ. ABŞ rəhbərliyi birbaşa prezident Biden başda olmaqla Ukraynaya dəstək vəd elədi. Aydındır ki, Ukrayna NATO-nun üzvü deyil, ona görə də
Ukrayna ilə bağlı NATO bir savaşa girməz. Yeri gəlmişəm, burada bizim sosial şəbəkə fəallarının müzakirəsindən xəbərim var. Ukraynaya görə böyük NATO-Rusiya savaşı çıxarmı? Ən azı indiki mərhələdə çıxmaz. Çünki bir daha vurğulayıram, Ukrayna NATO üzvü olan ölkə deyil. Və ona görə də NATO-nun birimiz hamımız üçün, hamımız birimiz üçün prinsipi Ukraynaya şamil olunmur. Amma buna baxmayaraq, son illərdə necə ki, Türkiyə Azərbaycan ordusunun qurulmağına hansı dəstəyi göstərirsə, ABŞ, Böyük Britaniya, Kanada başda olmaqla qərb ölkələri bənzər dəstəyi Ukrayna ordusuna göstərir. Və üstəlik, məhz bu gərginlik məqamında ABŞ rəsmən bəyan edib ki, Ukraynaya dəstək verəcək. Həm ABŞ, həm Böyük Britaniya öz ordularında fövqəladə hazırlıq elan ediblər və hətta Qara dənizə iki böyük döyüş gəmisi gətirir ABŞ. Və yeri gəlmişkən, Qara dənizin suları hal-hazırda qızıb, hərarətlənib. Deməli, Qara dənizdə Rusiya donanmasına qarşı böyük bir koalisiya, ittifaq yaradılır. Orada böyük məşqlər, manevrlər keçirilir. Və eyni zamanda, dediyim kimi, Ukraynaya çox ciddi hərbi dəstək də vəd olunur. Beləliklə, indi hal-hazırda sizin o sualınızda vardı ki, böyük savaş çıxar, çıxmaz. Mən ümid eləyirəm ki, çıxmaz. İnşallah ki, çıxmasın. Biz heç kimə böyük bir savaş arzulamırıq. 10 minlərlə, 100 minlərlə insanın heç bir yerdə ölümünü istəmirik. Və Ukrayna ilə də bizim strateji tərəfdaşlıq münasibətlərimiz var. Bizim dövlətlər arası yaxşı münasibətimiz var. Az əvvəl Qarabağla bağlı bizim savaşımız zamanı biz Ukraynanın mənəvi siyasi dəstəyini hiss eləyirdik və bu ölkənin elə bir ağır aqressiyaya məruz qalmasını, böyük dağıntılara məruz qalmasını heç istəmərik. Və ümid eləyirəm ki, elə dövlətlərin hər ikisi, Rusiyanın da, Ukraynanın da rəhbərliyi hələlik bilirlər ki, o şans var, o böyük savaşdan yayınacaqlar. O böyük savaşdan yayındırmaq məsələsində qərbin üzərinə böyük məsuliyyət düşür. Mən ümid eləyirəm ki, hər iki tərəf hələlik bilev eləyir. Hər iki tərəf məqsədli şəkildə belə deyək, özü maksimum tələblər irəli sürür. Daxili auditoriyadan hər iki tərəf, hər iki hökumət müəyyən qədər reyting topluyur bu davranışları ilə. Dediyim kimi, bütün digər planlarını, başqa problemlərini arxa plana keçirdə bilir. Amma hər iki tərəf yəqin ki, bacaracaqlar və çalışacaqlar ki, o böyük savaşdan yayınsınlar. O böyük savaşdan yayınmaq üçün qərb dövlətlərinin üzərində böyük məsuliyyət var. Onlar indidən ortaya ciddi iradə qoymalıdırlar. Onlar əgər sadəcə oturub gözləsələr ki, nə baş verir, o zaman doğrudan da o 200 minlik ordu ilə Rusiya Ukraynanın böyük bir hissəsini işğal edə bilər və bütün dünyada fark qarşısında qalar. Ondan sonra Rusiyaya ağır sanksiyalar qoyular əlbəttə, amma bu Ukraynanın dərdinə dərman olmaz. Ən azı yaxın dövr üçün. Ona görə də hesab edirəm ki, qərb dövlətləri bugün ABŞ-ın elədiyi kimi hamılıqla birgə mövqe ortaya qoymalıdırlar və son günlərdə mən məlumat aldım ki, artıq bu məlumat yayılıb. ABŞ-ın dövlət katibi həm Fransanın, həm Almaniyanın Xarici İşlər Naziri ilə danışıb və üçlü bir açıqlama ilə çıxış eləyiblər. Avropa Birliyi və ABŞ-ın Ukraynaya dəstəyini bir mənalı şəkildə ifadə eləyiblər. Bax, belə bir mənalı dəstək və çox ciddi sanksiyaların indidən anons edilməsi Rusiyanı daha ciddi, daha aqressiv hərəkətlərdən çəkindirər. Biz hamımız istəyirik ki, Ukraynanın ərazi bütövlüyü təmin olunsun, böyük savaş çıxmasın, ümumiyyətlə nə Ukraynalılar, nə Ruslar heç kim ölməsin, kütləvi şəkildə savaşlarda insanlar qurban olmasın. Amma aqressoru durdurmaq üçün də müəyyən mexanizmlər olmalıdır. Hesab edirəm ki, o mexanizmlər böyükdür. Bunu açıq demək lazımdır ki, ABŞ və Avropa Birliyi birlikdə Rusiyadan iqtisadi baxımdan 15 dəfə güclüdürlər. Orduları da güclüdür, iqtisadiyyatları da güclüdür, insan resursları da güclüdür, siyasi diplomatik gücləri də artıqdır. Onlar istəsələr, ortaya iradə qoysalar, Rusiya bu reallığı görər və nəinki Ukraynada, heç bir başqa bir ölkədə aqressiv hərəkətə yol verməz. Ona görə də hesab edirəm ki, dünya özü də bir sınaq qarşısındadır. Hələlik ABŞ yeni prezidenti Joe Biden düzgün liderlik, qətiyyətli liderlik nümayiş etdirir bu savaşın qarşısında alınması üçün. Yer gəlmişən kiməsə elə gələ bilər ki, belə şərhlər də var.
Biden tərəfindən Ukraynaya verilən dəstək, o cümlədən vəd olunan hərbi dəstək güya müharibəni daha da qızışdıra bilər. Əksinə, o dəstək ona görə bugün vəd olunur ki, Rusiya başa düşsün ki, asan qələbədən söhbət edə bilməz. Əlbəttə ki, Rusiyanın çıxışımın əvvəlində mən dedim ki, hərbi gücü müqayisə gəlməz dərəcədə Ukraynadan böyükdür. Amma Rusiyanın axı coğrafiyası çox böyükdür və dərdi də təkcə Donbas deyil ki, onun orduları bütün böyük nəhəng o Rusiya ərazisində səpələnib, o uzaq şərqi də boş qoya bilməz, Qafqazı da, Orta Asiyanı da, Qərb cəhbəsini də boş qoya bilməz, bir çox yerlərdə hərbi bazaları var, onları boş qoya bilməz. Yəni onun bugün indi topladığı ordu 200 min deyil, Ukraynanın sərhəddində, elə Ukraynanın da 250 minlik ordusu var. Bəli, silahlar baxımından üstünlüyü var Rusiyanın. Amma onu aradan qaldırmaq qərb üçün çətin deyil ki, daha müasir silahlar verilsə, baxın, mən yalnız 2 dənə silahın adını çəkdim ki, xeyli dərəcədə Rusiyanın hərbi üstünlüyünü azaldır. Bayraktar sihaları və javelin raketləri. Amma ABŞ-ın, Böyük Britaniyanın, hələ NATO-suz nə qədər müasir silahlar vermək imkanları var? Hava hücumundan müdafiə sistemləri gətirib ora qura bilərlər. Ən müasir radarlarla təmin edə bilərlər. Müasir döyüş təyyarələri verə bilərlər. Çox ciddi silahlar verə bilərlər Ukraynaya. Və Rusiyanın oradakı ehtimal olunan hərbi uğuru çox bahalı başa gələ bilər. Rusiyanı iqtisadi cəhətdən çöktürər. Rusiyada o qədər itki verirlər ki, xalq özü ayağa qalxar. Əslində orada əldə olunan uğur pir qələbəsinə çevrilə bilər. Və o bugün ona görə anons edilir ki, Rusiya rəhbərliyi başa düşsün ki, belə asan deyil, elə gedərəm 200 minli ordu ilə istədiyim hissəsini Ukraynanın işğal edərəm və xalq da içəridə alışlayar bizi, patriotik hisslər biraz da qalxar insanlarda, hökumətin reytingi artar, belə asan deyil. Qarşıda çox ciddi sanksiyalardan söhbət gedir və Ukraynanın elə savaş günlərində belə ordusuna çox ciddi dəstək verməkdən gedir. Elə bir dəstək ki, o Rusiyanın hərbi qələbəsini, üstünlüyünü istisna eləməsə də, amma ona çox ağır itkilər versin. Elə itkilər ki, o itkiləri verərsə, Rusiyanın daxilində inqilabi vəziyyət yarana bilər. Ona görə də Rusiya bu pir qələbəsindən imtina eləməlidir və dünyanın qətiyyətli mövqeyi əslində bu müharibəni qızışdırmağa yox, durdurmağa yönəlir. Əgər indi səhlənkarlıq eləsələr, doğrudan da savaş başlaya bilər. İndi mövqe ortaya qoysalar, bugün qoyurlar. Mən hələ ki, indiyə qədər edilənləri müsbət qiymətləndirirəm. O zaman müharibə olmayacaq. Bizim də hamımız istəyirik ki, böyük savaş olmasın.